28 Mayıs müstəqillik günümüz mübarək olsun. Bu gözəl gündə biz gəlmişik Aysel xanımın kitabının təqdimatına. Aysel xanım, xeyirli uğurlu olsun. Bizim gözəl bəstəkarımız, gözəl şairə xanım, hər tərəfli insan. Minnətdarım sizə. Uğurlarımız bol olsun. Ana, səni təbrik edirəm. Təbrik edirəm. Sağlar uğurlu olsun. Çox sağ olun. Dostlar var olsun. Çok şahit ettiniz gelişinizde. Her şeye göre var. Dostluk borcumuzu her zaman güzel yerlerden gelsin. Tebrikler. Aysel, Kerim, uğurlarım bol olsun. Sağ olun. Sağ olun.